iqtisadi artımın təmin olunmasında əsas rol qeyri-neft sektorunun payına düşür. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı 2019-cu ilin iqtisadi yekunlarına dair keçirdiyi mətbuat konfransında deyib. O bildirib ki, cari il ümumdaxili məhsulun artımında rekord qeydə alınıb. 2019-cu ildə Azərbaycanda ümumi daxili məhsulun artımı son 5 ildə ilk dəfə olaraq 2%-dən çox olmuşdu və ümumi daxili məhsulun artımında əsas rol qeyri-neft sektoruna aid olmuşdu və qeyri-neft sektoru 2019-cu il ərzində 3,5% artmaqla dünyada orta artım tempini, iqtisadi artım tempini əhəmiyyətli şəkildə üstələmişdir. Azərbaycan manatı digər dövlətlərin valyutaları ilə nisbətdə mövqeyini xeyli yaxşılaşdırıb. 2019-cu il ərzində Azərbaycan manatı öz sabitliyini ABŞ dolları qarşısında qorumuşdur. Bir neçə valyuta, o cümlədən Gürcü larisi, Türk lirəsi kimi avro kimi valyutalara nisbətən Azərbaycan manatı bahalaşmışdır. Bəzi valyutalara, o cümlədən Ukrayna qrivnası, Rus rubluna qarşı isə ucuzlaşmışdır. Bütövlükdə Azərbaycan manatının sabitliyi 2019-cu ildə qorunmuşdur. Bu da daha çox Azərbaycanda makroiqtisadi sabitliklə bağlı olan bir məsələdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru bildirib ki, cari il üçün illik inflyasiya göstəricisi nəzərdə tutulandan xeyli aşağı olub. 2019-cu il ərzində inflyasiyada 2,6% səviyyəsində qeydə alınmışdır ki, bu da hədəf inflyasiya göstəricisindən belə aşağı bir göstəricidir və manatın sabitliyi və inflyasiyanın hədəf göstəricisindən aşağıda olması bütövlükdə makroiqtisadi sabitliyin təmin olunmasında əhəmiyyətli rol oynamışdır. Daha sonra 2019-cu ilin iqtisadi yekunlarına dair video çarxın təqdimatı olub. Həmidağa Məcidov, Musa Qulan Mirzəyev, İqrar Eyvazov, APA TV.